Həbər Azərbaycan da koronavirusla bağlı son vəziyyəti açıqlayıb. Biqaz xəbər verir ki, son sutka ərzində 4676 test aparılıb. Onlardan 33-ünün nəticəsi pozitiv çıxıb. Qeyd edək ki, indiyədək ölkədə 128807 test aparılıb. Ümumilikdə ölkədə 1678 nəfər COVID-19-a yoluxub. Onlardan 1162-si sağalıb, 22 nəfəri isə dünyasını dəyişib. Hazırda aktiv xəstələrin sayı 494-dür. Onlardan 21-i reanimasiyada müalicə olunur. 9-u isə süni tənəffüs cihazlarına qoşulub